Topbuş bacı kimi məşhurlaşan əməkdar artist Tünzəli Əliyevanın yenidən səhətində problemlər yaranması ilə bağlı məlumat yayılıb. Məsələ ilə bağlı Oxazın əməkdaşım Tünzəli Əliyeva ilə əlaqə saxlayıb. Aktrisa yayılan məlumatların həqiqəti əks etdirmədiyini dilə gətirib. Haqqında yayılan xəbərlər dezinformasiyadan başqa bir şey deyil. Sadəcə gedib müayinə olunmuşam. Gələn həftənin ilk günlərində gedib analizlərimin cavabını alacağam. Hazırda Milli Onkologiya Mərkəzində deyiləm. Bu da şayiədir. Qeyd edək ki, Tünzəli Əliyeva uzun müddətdir ki, xərçəng xəstəliyindən əziyyət çəkir. O, səhhətindəki problemləri aradan qaldırmaq üçün tez-tez müayinə olunur.